Hər kəs öz astanasında əcəlin gəlməsini gözləyir. Hamımız gözləyir ya bir gün gedəcəyik dünyadan, amma hamımız hazır deyilik. Bizim vəzifəmiz bu dünyada hazırlıq aparmaqlıqdır. Əvvəl insan yerə üzərində özü ilə hazırlıq aparır. Vəzifəsini bu təyidat alıp da özünü hazırlaya. Çünki Allah Qur'anda buyurur, İzâ câə əcəluhum lâ yəstəxirûnə səətən və lâ yəstəqdimun. Heç bilmirsən ki, hansın gələcək, hansın gedəcəksən. Əcəl gəndə macal verilməz. Bir an belə o tərəfdə də bir yoxdur, heç. Həzrəti Əzrail əleyhissalatu vəssalamın da heç kəsin müqabiləsi yoxdur ki, xəbər edir. İnsana bu yığılan biçili məclislərə yığışılır. Əslən, bu Allah'ın bir lütfü bir mesajdır. Daha hamımıza mesaj göndərir ki, bir gün burada var, sabah mənim həyətimdədir. O qədər məndən qabaqçı, hacıdan qabaqçı mollalar danışır. Bu gündə də hamı əksəriyyəti dünyada yoxdur. Sən mən də olamayacaq, bu təbiidir. Amma buna hazırlığın hansı əndazədir? Şərt budur. Hansı əndazədə mən buna hazıram? Məsələn, mənə bir vəzifəm var bu dünya səmasında, mən nə eləməliydim ki, onu eləməliydim? Nə əncam verməyə gəlmişəm? Məsələn, Həzrət Əmr əleyhissalatu vəssalam buyurur, Allah rəhmət eləsin o kəsin ki, hardan hara, nə üçün gəldiyini bilir və hara gedəcəyini bilir. Gedəcəyini bilir. Onun fərqini qılır. Onda insanın yaşamı gözəlləşər. Ölüm də insan üçün gözəlləşər.